Gördüyümüz bütün əşyaları ilə birlikdə Xırdalan şəhərində Avpark yaşayış kompleksinin tam olaraq yaxınlığında 3 otaqdan ibarət həyət evi təqdim edirəm sizlərə. Evimizin kiçik bir həyət hissəsi də var. Sonda həyətini sizlərə təqdim edəcəm. Ərazi hündür bir ərazidir, quru bir ərazidir. 5 və 7 saylı məktəblərin tam yaxınlığında yerləşir. Yəni çox ideal bir ərazidir. Yerləşmə yerində ön cərgədə yerləşir. Evin tam ətrafı açıqdır. Kiçik bir həyət hissəsi də var. Qazı, suyu, işığı, bütün kommunal sayğacları tam olaraq qaydasındadır və tam olaraq əşyalı satılır. Evin bugünkü gün 1 manat belə xərci yoxdur. Yəni al, köç, yaşa vəziyyətdə. Evdən yalnız elektrik avadanlıqları çıxacaq. Avpark yaşayış kompleksinin tam olaraq arxa hissəsində yerləşir. Bir daha qeyd edirəm, hündür, quru bir ərazidir. Satış qiymətini öncədən qeyd edirəm sizlər üçün, dəyərli izləyicilər. 67 min manata ev sahibi təcili olaraq evini satışa çıxarır. Və tam olaraq əşyalı. Keçək. Bura evimizin giriş hissəsidir. Girişdən daxil olduq solda. Sanuzel yerləşir. Mətbəximiz, mətbəx mebeli ilə təchiz olunur. Mətbəxin də özünə məxsus pəncərəsi var. Bir daha qeyd edirəm, tam əşyalı satılır. Burada bir otağımızdır, kiçik bir otağımız. Pəncərəsinin qarşısı açıqdır. Burada digər otağımızdır, yataq otağımız. Bu otağın da pəncərəsi tam olaraq açıqdır. Burada da qonaq otağımız yerləşir və sonda sizə təqdim edirəm evimizin həyət hissəsini. Evimizin belə bir kiçik həyət hissəsi var. Baxın, pəncərələrin qarşısı açıq, burada qoyulub kombi və birbaşa ön cərgədə yerləşir. Yəni sağında və solunda ev yoxdur, tam olaraq açıqdır. Qiymət bir daha qeyd edirəm 67 min manatdır. Ətraflı məlumat üçün buyurub əlaqə saxlaya bilərsiniz.